Vüsal bizim əzizimizdir. Özdə zəhmətkəş oğlandı. Halal oğlandı. Elin obanın bazardığı qədər qayğısına qalan insandır. Mən sosial şəbəkələrdən görürəm. Kimin bir çətinliyi varsa çalışır orada köməkli məqsədi ilə. Adın nədir sənin? Kənan. Bu gözəl balalarımızın toyunda məni dəvət eləyəsən. Təbii ki, dəvət eləsən də, eləməsən də orada iştirak eləyəcəm inşallah. Çünki bizim haqqı salamımız var. Dumanlı dağların başında durdum. Dumandan özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum. Dumandan özümə Xudayar təsnif edəsin bir xeymə qurdum. Keçdi xəyalımdan az gözəl yurdum. Dumanlar içində duman göründü, duman göründü. Keçdi xəyalımdan başımda durdum, dumanın üstüne bir xeymə qurdum. Keçdi xəyalımda öz gözəl yurdum. Dumanların içində duman görürüm. Keçdi xəyalımda öz gözəl yurdum. Dumanların içində duman görürüm. Duman görürüm. Deyirlər bir gülən çəmən yaxşıdır. İnsan şanla nəzər vətən yaxşıdır.